Dünya və axirət xoşbəxtliyi buna bağlıdır. Peyğəmbərimiz sallalləhun bir gün Quran-Kərimdən bir ayə oxuyur. Bu ayədə İsa peyğəmbərin öz ümməti üçün etdiyi duasıdır. Nə deyir İsa peyğəmbər? Nə demişdi? Allah tə buyurur. İn tu'azihum fa innahum ibaduk. Ey Rəbbim, sən onlara əzab versən, günahlarına görə, fa innahum ibaduk. Onlar sənin qullarıdır. وإن تغفر لهم ايرونلار bağışlasan fa innaka antal azizul hakim həqiqətən sən izzət hikmət sahibisən bu ayəni oxuyanda peyğəmbərimiz də əllərini qaldırdı bu ayəyə çox təsirlədi peyğəmbərimizə nəyə görə İsa peyğəmbər öz qəvmi üçün öz iman gətirənlər üçün öz xalqı üçün dua etmişdi peyğəmbərimiz də əlini qaldırdı Çünki öz ümməti üçün edən duasını görəndə Neynədi əlini qaldırdı, dedi: "Allahım, ümməti ümməti. Ey Rəbbim, bəs məni ümmətin, ümmətim və bəkə." Və Neynədi ağladı. Allah təhd bunu əvəzinə verdin ümmətinə salavat. Kim çoxaldarsa, Allah tə ona 10 on dəfə xeyirdua edər. Allah tə bir quluna xeyirdua edərsə, yəni adını dərgahında çəkərsə, o ən xoşbəxt insandır. Peyğəmbərimə sallallahu əleyhi və səlləm baxın necə bir insan olub. Hətta onu vurdular. Üzündən qan axdı, dişi qırıldı. Qanını silir, deyirdi ki: "Allahım, öz qöm, göv qömümü bağışla. Onlar bilmirlər." Əvvəllər kümmətlər dua etdi. Bə, dua etdi öz qömümünə qarşı. Peyğəmbərimiz elə insandır ki, sonuncu peyğəmbər heç vaxt bədua etməz. Nə deyərdi: "Allahım, onlar bilmirlər, onları bağışla." Nə rəhmli peyğəmbər. Həmçinin baxın, salavatın bir faydası da var. Toxunacaq yenə də. Sən bununla sadəcə özünü düşünmə. Sən peyğəmbərimiz üçün dua edəndə onun əvəzi sənə qayıdır. Yəni sənə ailənə, evladlarına bərəkət qayıdır. Bax, innalillaha lahyfzu bir racul salih. Salih insana görə bir insan salih insan. Yaxşı aməlləri var, salavatı artırır, ibadətləri artırır. Bunun faydası təkcə sənin özün üçündür. Xeyr. Bax, insan ancaq özünü düşünsə, o zaman ibadətin gözənliliyini anlamaz. Nə deyir baxın? Bir insan Yaxşı aməllərinə görə Allah Taala onun evladını, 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 yəni nəvəsini, həmçinin onun nəslinini, hətta onun yaşadığı ölkəni, hətta ətrafımda olanları, qonşuları, yaxınları nəyinəyər, qoruyar. Düşünsən, salavat edəndə yaxşı əməl, ən gözəl əməl Allah dərgahında. Bunun faydası sənə, ailənə qayıdır, evladlarına qayıdır. Həmçinin yaşadığın ölkədə xeyir bərəkət artır. Nədir ota Quran Kəndi tərifləyərkən və kəna abuhuma salihə onların atası salihlərdən idi. Salihə görə, salih insana görə, əməllərinə görə Allah təala sənin evladlarını qoruya. Ona görə baxın, peyğəmbərimizə salavat demək nə qədər önəmlidir ki, Allah təala bizim evladlarımızın qorunmasını istəyirsə, bərəkətli olmasını istəyirsə, o zaman nədir? Salavatı artırmalıyıq.